Rusiya Silahlı Qüvvələrinin Ukraynada verdiyi itkilərin yeni siyahısı açıqlanıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. İtkilərin bu şəkildə olduğu bildirilir. Tanklar 970 zirehli döyüş maşınları, 2389 artilleriya sistemləri, 431 reaktiv yayılım ateşi sistemi 151. Hava hücumundan müdafiə sistemləri 72 təyyarə, 187 helikopter, 155 avtomobil avadanlığı, 1688 gəmilər, qayıqlar 8 yanacaq. Və sürtkü yağları olan çənlər, 76 əməliyyat taktiki səviyyəli pualar, 215 xüsusi avadanlıq, 31 qısa mənzilli ballistik raket sistemi 4 bildirilir ki, Rusiya tərəfi təxminən 22800 nəfər insan itkisi verib.